Öde söz Fuat beğendi. Fuat Bey, bütün yanaat ben seslendirdiği fikirlere de münasebet bildireceğim ama ben istedim ki hem de arada suallar da seslendirilsin ki konaklar o suallara da cevap versinler. Bakış bucağı meselesi. Bir siyasi kurum, misal üçün Real kimi seçkini getmeyi təbliğ edə bilər. Digər siyasi qurumsa seçki qanunvericiliyinin dəyişdirilməsi və yaxud bir siyasi qurum miting tərəfdarı ola bilər, digəri bunun əleyhinə ola bilər. Yəni bu siyasi gedişlər, taktikalar fərqli olması siyasi partiyalar arasında normal haldır. Amma sən mənim kimi düşünmürsənsə, satqınsan və yaxud hakimiyyətin xeyrinə oynayırsan, erməni işğalçısının əlaltısan demək nə dərəcədə məntiqlidir? Yəni bu fikirlər bir-birinə qarşı niyə səsləndirilir? Fuad bəy, buyurun. Canan bəyə təşəkkür edirəm. Yaxşı sual verdiniz əslində. Öncə Natiq bəyin dediyi bir məsələyə münasibət bildirim ki, Natiq bəy bildirdi ki, bunlardan satılıb gedənlər olub, gördük kompleksi vardı. Bilirsiniz, xalq cəbhəsi hər zaman mübarizənin önündə olub. Və xalq cəbhəsindən çox bugün siyasi məhbus olan təşkilat olubdur. Və xalq cəbhəsindən ona görə bəzi adamlar hakimiyyət tərəfini keçir ki, hakimiyyət insanları ya sındırmaq istəyib, həbs eləməklə, onlara təzyiq göstərməklə, işsiz qoyulmaqla, kimlərsə də şirinləndirməklə və bəziləri də şirinləşib gedib, hər insan axı mübarizə davamiyyəti eyni ola bilməz, 20 il uzanan mübarizə hər adam eyni duruş gətirə bilməz. Və ona görə də əslində bu kompleks deyil, təcrübədir, biz ona görə avazı yaxşı tanıyırıq və bugün realdan gələn avaz da ona bənzədiyinə görə bu təcrübə bizə imkan verir ki, biz narahatçılığımızı ifadə edək. Çünki o cür başlayanlar da, çünki o cür adamları görmüş, o dəstxətti görmüş ki, onlar da başlayırlar hakimiyyətə hər hansı bir klanın tərəf keçdiyini eləyirlər və yaxud da hakimiyyətin islahatda keçirdiyini çox belə loyal şəkildə ifadə eləyirlər. Mitinglərin əhəmiyyətsiz olması ilə bağlı rejimə qarşı aparılan mübarizəni gözdən salmaqla bunu 90-cı illərin praktikası adlandırırlar və s. Yəni ritorika üst-üstə düşdüyünə görə bizim bu narahatçılığımız daha güclənir. Onca bu bizim təcrübəmizdir, kompleksimiz deyil. Qaldı ki, İlvar bəyin mitinglə bağlı fikirlərinə, Natiq bəy, mən gəlin belə deyək, cəmiyyət qarşısına, bizə xalq baxır, niyə buradan bura həqiqəti tərif edirik? Bu siyasi, məncə, belə deyək, məndə bir etika məsələsində həqiqəti tərif edirik. Niyə? Çünki, baxın, İlvar bəy həbsdən çıxandı, mən o vaxt içəridə olmuşam, həbsdə olmuşam, eşitməmişəm. Ancaq İlvar bəyin mən həbsdən çıxandan sudan oxumuşam, mövsümü miting deyibdir, hakimiyyətə xidmət edən miting deyibdir. Biz, bəs nə oldu, inqilab edirdiniz, niyə gedib eləmədiniz, hakimiyyətdən icazə alın. Yəni, ələ salan, aşağılayan bir tərzdə münasibət bildirim. İlqar bəyin realın qatıldığı mitingdə, 19 yanvar mitingdə, bilirsiniz ki, Əli bəy xahiş minnətlə zəng eləyib, adam gəlmir, mənə yazılı müraciət göndərin və yazılı bir müraciət göndərindən sonra o mitingə gəlibdir. Və kütləvi aksiyalardan bu qədər distansiya saxlayıb, hətta başqalarının keçirdiyinə dəstək verməmək, nə deməkdir? Bu demək ki, konkret olaraq ortada mitinglərə qarşı, rejimə qarşı aparılan kütlərin mübarizəyə qarşı bir ifadə olunan mövqe vardı. Sonra Natiq bəy bildirdi, o kontekstdə bildirdi ki, biz sizin kimi gəncləri rasxoda verib, qurban verib siyasi xalq qazanmıyıq. Sizin kimi demədi. Mən dedim, belə parti olmaz. Belə deyil, yəni belə, bunu biz eləmişik də, İndi biz mandat məsələsini deyəndə, siz məntiqi nəticə çıxarsınız, bundan da biz icazə verin, məntiqi nəticə çıxarıq, Natiq bəy. Təsəvvür edin, bu rejimə qarşı Azərbaycanda söz azadlığının təmin olunması, azad seçim mühitinin yaradılması, insanların sosial haqlarının təmin olunması ilə bağlı aparılan mübarizə adamlara rasxod verib siyasi qazanc əldə etmək prizmasından bağlı. Və bu mübarizəni tərif eləməkdir. Siz hansı haqqına ömrünü, illərini bu mübarizəyə qurban vermiş, buna görə bugün həbsdə yatan insanları sadəcə boş siyasi oyunların sanki qurbanıymış kimi təqdim etsin. Bu adamlar heç kim ora göndərməyib, bu adamlar şuurlu qərar verib Natiq bəy o mübarizəni seçmək. İndi sizi ola bilsin ki, dünya görüş bayaq dediniz, o dünya görüş baxımından siz bu mübarizə anlayışını qəbul eləmirsinizsə, bu həmin adamların rasxoda verilməsi deyil. Onlar hər biri Azərbaycanın müasir tarixini yazan qəhrəmanlardır. Və hesab edirəm ki, əgər mübarizə bu cür baxış varsa, sən ölkədə seçki yoxdursa, mübarizə aparıb demokratik seçki mühiti yaratmaq əzmin yoxdursa və buna çalışmırsansə, onda sual yaranır. Xalq iştirak eləməyəcək, demokratik seçki cəmiyyətin iradəsi ifadə olunmayacaqsa, sənə mandatı kim verəcək? Mandatı hakimiyyət verəcək sənə. Deməli, sən oradan gözləyirsən. Bundan bu çıxan məntiqi nəticədir. Bu konkret olaraq sizə hər hansı bir danışıq, separat danışıqda bir video görüntüsünün yayılması anlamında gələn ifadə deyil. Bu sadəcə olaraq sizin davranış tərzinizdən doğan yanaşma ki, siz bundan da başqa yerdə. Qeydiyyat əsasında olmalıdır, ya da parlament təmsilçiliyi əsasında. Bu halda bunu istəyənlər realı
oyundan kənar qoymasıdır. Seç komissiyaları formalaşmasından kənarda qoymasıdır. Təsəvvür edin, biz tələb edirik ki, seç komissiyaları dəyişsin. Bu İlqar bəy durub burada partiya marağını önə sürür ki, biz onda kənarda qalacaqsa deməli dəyişməsin. Deməli biz bu seç komissiyasına prosesə gedək, seçkiyə gedək. Və bu nə deməkdir? Bu hakimiyyətin mövqeyinə çıxış etmək demək deyilmi? Bunu sadəcə real mənafə adı ilə təqdim olunur ictimaiyyətə. Seç komissiyası dəyişməsin demək Natiq bəy nə deməkdir? Bu seç komissiyasının dəyişməsini istəyənlər İlqar bəyin videosuna baxmamışsınız. Mən güman edirəm ki, baxmamışsınız. Çünki İlqar bəy partiyanın lideridir. Belə çıxır ki, bəs seçki inqilabı eləmək istəyirsiniz. 2000-dən artıq adamın baxış sayı keçmir. Yəni görünür siz də baxmamışsınız. Yəni bu yəni mən ən azı məlumatlı olmalıyam. İlqar bəy bildirir ki, seçki komissiyasının dəyişməsini tələb edənlərin əsas məqsədi orada xalq yəni müxalifət düşəcəsində bu tələb səsləndə. Xalq cəbhəsində müsavatın təmsilçiliyinə nail olmaqdır. Yəni məsələni bütün mahiyyətini kənara qoyub gəlib bunu və bu da bu mövqe paylaşılmır və bu hakimiyyətin də istədiyi budur da. Necə bu mövqe ifadə olmalıdır? Qaldı ki, Kamran bəy, bu sizin sualınız nə ilə bağlı oldu? Yəni çox üslub məsələsi orada. Bir-birinə qarşı üsluplar ola bilər. Hədəf eyni olsa da fərqli üsluplar ola bilər. Nədən bir-birinə satılsan hakimiyyətin fərqli olmasına deyib öz yolu... Tamamilə razıyım. Biz demokratiya uğrunda mübarizə aparan bir təşkilat kimi məsələlərə tolerant yanaşmağın tərəfdarıyıq və heç kimi hər hansı belə baxışına görə, fikrinə görə şəxsin ittiham etməyin tərəfdarı deyil və bunu doğru saymır. İttiham olunan bizi seçkiyə bağlı boykot qərarımız veriləcəyimiz ehtimal olunduğuna görə erməni işğalçılarının əlaltısı adlandırılan bizi və yaxud da Gültəkin xanımı Natiq bəy faşist adlandırıb. Yalsın da ki, beyni olan, fikir olan beyni olmayanları, bilmiyorum, dəqiq ifadə edən, belə ifadə işlədir. Bilirsiniz, bu cür, bunlar, bu cür təhqiramiz ifadələrlə, məsələlərə fərqli yanaşmalar... Orada yazın ki, plankəs o plankəs. İdeoloji mahiyyəti ifadə olunmur. Söhbət, əgər biz bugün o ideoloji mahiyyətdən gedirsə söhbət, konseptual yanaşmadan gedirsə, hansı siyasətin daha doğru olmasını əsaslandırmaqdan gedirsə, biz bu polemikalara hamıdan çox istəyənlərik. Çünki bu cür fikir tartışmalarına, beyin hücumlarına doğru qərarlar əldə eləmək mümkündür. İnsanlar bir-birinin şəxsiyyətini alçaldaraq və yaxud da bir-birini erməniyə xidmət etməkdə ittiham edərək. Onsuz da hakimiyyətdən bunları çox görmüşdür. Bu hakimiyyət bu cəmiyyətə vurduğu ən böyük ziyanlardan biridir. Siyasi üslubu korlanması oldu. Və biz bundan qurtarmaq istəyirik. Və ona görə bu kontekstdə biz digər məsələləri müzakirə etməyə hazırdır. Məsələn, boykot məsələsi. Boykotla bağlı mən indi bu ittiham məsələsinə keçmək istəyirəm. Konkret bu belə deyək, bu ideoloji məsələlərdən biridir. Yəni siyasi gündəmin məsələlərindən biridir. Real tərəfindən davamlı olaraq səsləndirilir. Boykot məsələsi. Bir əvvəla bir seçki ilə bağlı qərar verməmişik. Qərarı o zaman verəcək ki, biz seçki prosesində 5 seçki keçirilib, parlament seçkisi keçirilib bu hakimiyyətin gündəmində. Onun 4-ündə iştirak eləmişik. Birini boykot eləmişik. Birini ona görə boykot eləmişik ki, orada artıq axırıncı 2010-cu il seçkilərində AXCP müsavat blokunun 3-2 namizədlərin qeydə alınmadığı, ümumiyyətlə seçkidə iştirak etmək mümkün deyildi. Efir vaxtı yox idi, sərbəst toplaşmaq yox idi, namizədlərin cəmiyyətinin ünsiyyət imkanı yox idi. Biz gördük ki, burada artıq iştirak etmək mümkün deyil deyə bu qərarı verdik. Bu məcburiyyətdən verəmdir. Gedənlərə nə dediniz Fuad bəy? Gedənlərə nə dediniz? Biz hər bir seçkiyə mübarizə imkanı... Hatırladığım qədər həmin parlament seçkilərində real iştirak etsə də son anda onlar da geri çəkildilər. Bəli, mən hazırlayıram onu. Gedənlərə nə dediniz o zaman? Demək, iştirak imkanı olmayan seçkini, olmayan iştirak, boykot eləməkdən başqa çıxış yolu qalmır. Və bəzən burada məqsədli şəkildə ictimai rəy çaşdırmaq üçün belə bir fikir səsləndirilir ki, boykot eləmək hakimiyyətə xeyirdir. Hakimiyyət müxalifətin seçkiləri iştirakını istəmir. Gəlin, biz nə zaman, məsələ mahiyyəti tərif olunur, mən xahiş edirəm bizim dinləyicilər məsələyə diqqət yetirsinlər. Biz nə zaman demişik ki, boykot edib bu hakimiyyəti biz boykot yolu ilə dəyişəcəyik. Bu rejimi boykot yolu ilə zəiflədəcəyik. Bunu bizim tərəfimizdən bu ifadə səsləmir. Biz bildirmişik ki, biz hər bir seçkiyə mübarizə imkanı kimi baxırıq. O seçkidə iştirak edib birinci məqsədimiz xalqın iradəsinin parlamentdə ifadə olunmasına nail olmaqdır. Maksimum məqsəd. Minimum məqsəd odur ki, rejimi zəiflətmək üçün, cəmiyyətdə bu rejimə qarşı mübarizə səfərbər eləmək üçün bir minimum imkan kimi bundan faydalanmaq. Ancaq bunların heç biri olmayanda biz boykot qərarını ona görə vermişik ki, hakimiyyət bizim seçkidə iştirakçımızdan dünya birliyinə, beynəlxalq aləmə göstərmək istəməsin ki, bu imkanı əldə eləməsin ki, seçki rəqabət şəraitində keçibdir. Və bu hakimiyyətin legitimliyini ciddi şəkildə sarsıdır. Və sual yaranır, Natiq bəy tərəfində səsləndirilir. Legitimlik, siz boykot elədiniz və yaxud da legitimlik dediniz, sarsıdır, nə nəticə oldu? Legitimlik, mən bayaq tədbirdə Natiq bəyin nəzərini çatdırdım. Legitimlik sözü iki anlayışı ifadə edir. Biri hüquqilik, biri haqlılar. O deməkdir ki, bu hakimiyyət haqlı deyil, yəni xalqın iradəsini ifadə eləmir. Hüquqilik də Azərbaycanda daha çox
faktiki vəziyyəti ifadə elədiyinə görə hüquq da nəzərə alınır, faktiki hakimiyyətə çevrilir. Və bu gün dünyada faktiki hakimiyyət olan Lukaşenko hakimiyyətinə kim demokratik hakimiyyət kimi baxır? Acın Lukaşenko ilə danışırlar, müzakirə edirlər və yaxud da bu gün Putin hakimiyyətinə kim tam legitim hakimiyyət kimi baxır? Ancaq faktiki hakimiyyət kimi hesablaşdırır. O cümlədə İlham Əliyevə də faktiki hakimiyyət kimi qəbul edilir. Ancaq o legitim qəbul olmur. Macronla İlham Əliyevə münasibət eynidirmi? Onların tamamilə fərqlidir. Bu gün Azərbaycanda demokratiya uğrunda mübarizə gedirsə, beynəlxalq birliyin Azərbaycanın münasibətinin sərtləşməsinə, təzyiqlərin artmasına bu legitimlik məsələsi bax bu kontekstdə rol oynayır. Təsəvvür edin, 2013-cü il seçkilərində ATƏT bəyanat bildirdi ki, 58% məntəqələrdə səslər saxtalaşdırılıb və şübhə doğru nəticələr. Ancaq 2018-ci ilin seçkilərindən bağlı nə oldu? Ümumiyyətlə, müşahidə olmaqdan imtina olunca burada seçki keçirilməyibdir. Deməli, söhbət nədən gedir? Biz iştirak etdik. Demokratik təsadüflər və insan hüquqları bürosu seçkilərdə uzun müddətli missiya ilə iştirak elədi seçkilərdə. Nəticəni deyim ki, bu nəticə oldu ki, rəqabət mühiti olmayıb seçkidə. Deməli bizim iştirak edəmədiyimiz seçkidən hakimiyyət öz xeyrinə rəqabət mühiti görüntüsü yaratmaq üçün istifadə edə bilmədi. Boykotun bax bu baxımdan effekti ondan ibarət ki, biz son anda, son çarə kimi, başqa çarə qalmayan seçilən boykot məhz hakimiyyətin qeyri-legitim obrazını yaradır və Azərbaycanda demokratik proseslərə beynəlxalq birliyin təzyiqlərinin artırılması üçün bir zəmin yaradır. Bu baxımdan demiş ki, ona görə də xahiş edirəm, Qadir bəy, siz də bundan sonra nəzərə alın ki, bu boykotla bağlı bizim səsləndirdiyimiz fikirlər təhrif edib kontekstdən, çox o sevdiyiniz ifadəni deyirəm, kontekstdən çıxartıb o şəkildə təqdim eləməyincə, çünki biz boykotu cəmiyyətə bir çıxış yolu kimi təqdim edirik. Əslində bu boykot seçkidə rejimə qarşı mübarizə imkanına aparmaq imkanı verilmədiyi halda seçilən son çarədir. Ancaq hesab edirəm ki, biz Milli Şura olaraq, Xalq Cəbhəsi olaraq qarşıdan gələn parlament seçkilərindən bağlı məsələlərini realdan da öncə mitinglərdə demokratik seçki tələbini, seçki mühitinin demokratikləşməsi tələbini gündəmə gətirmişik və seçki qərarı ilə, seçkidə iştirak qərarı ilə seçki prosesindən hazırlıq məsələsi fərqli olduğuna görə biz seçki hazırlığına o zamandan başlamışıq ki, demokratik seçki mühitinin yaradılması istiqamətində Azərbaycan cəmiyyətləri səfərbər olunsun və bu rejimə qarşı mübarizə aparılsın ki, biz seçki qabağı mühiti demokratikləşdirək. Səs verməklə bağlı, seçki ilə konkret bağlı məsələ gəldikdə isə bu artıq seçki ərəfəsində situasiya uyğun veriləcək qərardır. Mən biləndə realın da hələ seçkilə bağlı qərarı yoxdur, iştirakla bağlı hələ rəsmi qərarı yoxdur.